Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzü davam edir. Beynəlxalq hüquq normalarına məhəl qoymayan düşmən riyakarlığını, ədalətsizliyini və tabəsizliyini işğaldan azad olunan Azərbaycan torpaqlarında bastırılan minalar sayəsində bir daha göz önünə sərgiləyir. Hilə və tələ Ermənistan hökumətinin ana xəttini təşkil edir. Əksi, o zaman iddia olunardı ki, qarşı tərəf hüquq normaları çərçivəsində minalı ərazilərin xəritəsini Azərbaycana təhvil verərdi. Çifayda. Cenevrə konvensiyasının qaydalarının üzərindən xətt çəkən düşmən müharibə bitsə də ədavətinin bitmədiyini deyir. Məhz erməni yanaşmasının məhsulu olan qurulmuş tələlər, yəni minalar həm hərbiçilər, həm də mülki insanlar üçün təhlükə olaraq qalır. Ərazilərin işğaldan azad edilməsindən sonra bu qəbildən olan şəxslər minaların qurbanına çevrilir. Artıq buna görə İtaliyada Ermənistanı qanunlara tabi olmağa çağırır. Məsələ ilə bağlı martın 2-sində ölkə parlamentinin aşağı palatası olan Deputatlar Palatasının Xarici Əlaqələr Daimi Komissiyasında Ermənistan və Azərbaycan arasında razılaşmaların yerinə yetirilməsi vəziyyəti haqqında qətnamə qəbul olundu. Həmin sənəddə Azərbaycanın işğaldan azad edilmiş ərazilərinin minalardan təmizləmə əməliyyatlarını asanlaşdırmaq məqsədi ilə tərəflər konstruktiv fəaliyyət göstərməyə dəvət olunub və bu xüsusda minalanmış ərazilərin xəritələrinin verilməsi istənilib. Mən xatırlatmaq istəyirəm ki, uzun illərdir Ermənistan BMT-nin Təhlükəsizlik Şurasının qətnamələrini icra etmədi, Minsk qrupunun təklif elədiyi planları imtina etdi və Ermənistan heç bir beynəlxalq qanunlara heç vaxt riayət eləmir. Əslində, İtaliya parlamentinə mən minnətdaram belə bir sənədin qəbuluna. Bu, sadəcə olaraq dünyaya ermənilərin bərbərliyini və yeni növbəti hərbi cinayətlərinə diqqət çatdırır. Dünya yenidən məlumatlandırıla bilər Ermənistanın törətdiyi cinayətlərlə bağlı. Lakin Ermənistan heç bir beynəlxalq hüquq normalarına riayət eləmir və onların bütün siyasətləri məhz cinayətlərin təkrarlanmağı ilə bağlı. Millət vəkili Asim Mollazadənin sözlərinə görə, Ermənistanın qanunlara əməl etməməsi faktı ilk deyil. Bugünə qədər Ermənistan Azərbaycana qarşı törətdiyi cinayətə görə beynəlxalq səviyyədə cavab verməyib. Bunun üçün də minalı ərazilərin xəritəsinin düşmən tərəfindən verilməsi gözlənilən hal deyil. Sadəcə olaraq yenə də biz özümüz nail olacağıq ki, minaları təmizləyək. Çünki mən gözləmirəm ki, hərbi cinayətlərə hasanlıqla gedən ölkə bu istiqamətdə hansısa deməli xəritələri bizə verəcək. Ermənistan bunu etməyəcək. Ermənistanda yenə də revanş barəsində düşünən qüvvələr var. Ermənistan yenə də öz ərazi iddialarına son qoymaq istəmir. Bütün qonşu ölkələrinə onların ərazi iddiaları var. Və əslində onlar yenə də hansısa bir hərbi cinayətləri, revanşı, müharibəni başlasalar, bu Ermənistan dövlətinin sonu olacaq. Qeyd edək ki, işğaldan azad olunan Azərbaycan torpaqlarında yerli və Türkiyə, Rusiya, mühəndis istehkam bölmələri tərəfindən ərazilərin minalardan və partlamamış döyüş sursatlarından təmizlənməsi işlər aparılır. Bugünədək xeyli sayda mina və partlamamış döyüş sursatı utilizasiya edilib.